Salam. Maliyyə bazarlarında ticarət edərkən müxtəlif ticarət əmrlərindən istifadə olunur. Forex bazarında ticarət əmrlərinin əsasən iki növ vardır. Cari qiymətlə icra əmri, market execution və gözləmə əmrləri, pending order. Cari qiymətlə icra əmri alış və satış olaraq iki növ ayrılır. Məlum olduğu kimi, hər hansı bir maliyyə alətinin gələcəkdə qiymətinin bahalaşacağını düşündüyümüz zaman alış, buy, qiymətinin düşəcəyini düşündüyümüz zaman isə satış, sell əmri veririk. Bu zaman ticarət əmriniz bazardakı real qiymətə uyğun, anındaca icra olunacaqdır. Əgər siz ticarət əmrinizi dərhal deyil, bazar qiymətinin əvvəlcədən təyin olunmuş qiymətə çatdığı təqdirdə icra olmasını istəyirsinizsə, bu zaman müvafiq gözləmə əmrlərini seçməlisiniz. Gözləmə əmrlərinin daxil edilməsi sizə platformadan istifadə etmək imkanınız olmasa belə, əmrlərinizin avtomatik icra olmasını təmin edir. Gözləmə əmrlərinin 4 növü var. Buy limit, sell limit, buy stop, sell stop. Forex bazarını təhlil edərkən biz qiymətin müəyyən bir nöqtədən sonra geri dönə biləcəyini, yəni əks istiqamətdə hərəkət edəcəyini düşünürük. Belə olan halda müvafiq olaraq buy limit və sell limit əmrlərini yerləşdirə bilərik. Buy limit cari qiymətdən aşağıda alış əməliyyatını, sell limit əmri isə cari qiymətdən yuxarıda satış əməliyyatını həyata keçirmək üçündür. Əgər biz cari qiymətdən yuxarıda alış əməliyyatı həyata keçirmək istəyiriksə, o zaman buy stop əmrini yerləşdirmək lazımdır. Əgər biz əksinə cari qiymətdən aşağıda satış əməliyyatı həyata keçirmək istəyiriksə, müvafiq olaraq sell stop əmrini yerləşdirməliyik. Gəlin buy stop əmri üzrə bir nümunəyə baxaq. Hal-hazırda Avro-Dollar cütlüyündə qiymətin 1.1703 olduğunu görürük. Fərz edək ki, bu qiymət bizə ticarət əmri açmaq üçün heç bir siqnal vermir. Lakin qiymətin 1.1703 səviyyəsindən yuxarıda, məsələn 1.1700 səviyyəsində olması güclü artım trendinin başlamasına xəbər verir. Belə olan halda biz buy stop əmrini 1.1700 səviyyəsinə yerləşdiririk. Bu zaman siz ticarət platformasına daxil olub olmamanızdan asılı olmayaraq, ticarət əmriniz avtomatik olaraq sistem tərəfindən icra olunacaqdır. Çəkdiyimiz nümunəyə uyğun olaraq biz burada buy stop əmrini cari qiymətdən yuxarıda yerləşdirmişik. Forex bazarında ticarət effektivliyini artırmaq, investorların risklərini azaltmaq məqsədi ilə ticarət sisteminin əmiyyətini dayandırması əmrləri daxil edilmişdir. Əmiyyətini dayandırması əmrinin əsas xüsusiyyəti və üstünlüyü qabaqcadan təyin olunmuş qiymətlərdə əmiyyətlərimizin avtomatik olaraq dayandırılmasını təmin etməkdir. Əmiyyətini dayandırması əmrinin iki növü vardır. Take profit, gəliri götür, stop loss, zərəri dayandır. Take profit əmri açıq əmiyyətimiz üzrə qabaqcadan təyin olunmuş qiymətdə əmiyyətimizin avtomatik olaraq gəlirlə bağlanmasını təmin edir. Stop loss əmri isə açıq əməliyyatımız üzrə mümkün ola biləcək maksimum zərər səviyyəmizi müəyyənləşdirir. Take profit və stop loss əmrləri üzrə nümunə göstərək. Hal-hazırda alış əməliyyatı üzrə take profit əmrini alış əməliyyatından yuxarıda 1.17500 səviyyəsində, stop loss əmrini isə alış əməliyyatından aşağıda 1.16800 səviyyəsində yerləşdirək. Platformada isə yerləşdirdiyimiz müvafiq olaraq stop loss və take profit əmrlərini görə bilirik. İnvestasiya şirkəti sizə ticarətinizə uğurlar arzu edir.